Cənubi Koreyada bir sutka ərzində koronavirus infeksiyasına 146 nəfər yoluxub. Qalanews.com saytı xəbər verir ki, bu barədə ölkənin Səhiyyə və Rifah Nazirliyinin Xəstəliklərə Nəzarət və Qarşısını Almaq Mərkəzi məlumat yayıb. Bununla da koronavirusa yoluxanların sayı 9478 nəfərə çatıb, artıq 144 nəfər həyatını itirib. Müalicə edilən 283 nəfər isə sağalıb. Cənubi Koreya epidemiologiya təhlükəsini ən yüksək səviyyəyə qaldırıb. Tegu şəhəri və Kiensan Pukta əyalətinin 3 şəhəri xüsusi fəlakət zonaları elan edilib. Bütün məktəblərdə və məktəbə qədər müəssisələrdə tədrisin başlanması 3-cü dəfə 6 aprelə qədər təxirə salınıb. Aprelin 5-dən sakinlərdən evlərini tərk etməmələri tapşırılıb. İdman, əyləncə və dini ayinlərin keçirildiyi yerlər bağlanıb. Ümumilikdə 4811 nəfər sağalaraq xəstəxanalardan evə buraxılıb. Cənubi Koreyada 361 mindən çox insan koronavirusa görə test edilib.